Salam əziz müəllimlər, mən Aygün İskəndərova. Bugün biz sizinlə şagirdlərdə ingilis dilini dinləyib anlama bacarığını necə formalaşdıra bilərik, bu haqda danışacağıq. Dinləmə bacarığı yumuşaq bacarıqlardan biri olub, səmərəli ünsiyyətə xidmət edir. Dinləmə bacarığı səsli ifadə olunan məlumatları anlama bacarığıdır. Bəs gəlin baxaq görək, eşitmək və dinləmə arasındakı fərq nədir? Eşitmə bacarığı beyni diqqəti yönəldərək siqnalları və səsləri qəbul etmək bacarığıdır. Məsələn, siz yolla gedərkən yanınızdan keçən insanların söhbətini, danışığını eşidə bilərsiniz, lakin diqqətinizi o söhbətə yönəltmədiyiniz üçün eşitdiklərinizdən bir məna da çıxarmazsınız. Dinləmə bacarığı isə öz növbəsində diqqətinizi yönəldərək eşitdiyiniz məlumatlardan məna çıxarmaq bacarığıdır. Məsələn, biri ilə danışarkən onun nə dediklərinə diqqətinizi yönəldərsiniz və eşitdiklərinizdən bir nəticə çıxarmağa çalışarsınız. Şagirdlərin ingilis dilini dinləyib anlamaları onların ingilis dilində ünsiyyət qurmalarına da zəmin yaradır. Bəs biz müəllimlər şagirdlərə ingilis dilində dinləyib anlamanı formalaşdırmaq üçün nə etməliyik? Soruşa bilərsiniz ki, ingilis dilini dinləyib anlamaq yalnız söhbət əsnasında mı baş verir, formalaşır? Xeyr, dinləmə tapşırıqları vasitəsilə də şagirdlərin dinləyib anlama bacarıqlarını formalaşdırmaq mümkündür. Bunun üçün nə edirik? İlk öncə şagirdlərə tapşırın ki, onlara tanış olmayan sözləri eşitsələr, fikirlərini həmin sözlərə fokuslamasınlar. Çünki tanış olmayan sözə fikirlərini fokuslasalar, şagirdlər dinləmə prosesini dayandırıb həmin sözlərin mənasını axtarmağa çalışacaqlar. Bu da dinləyib anlama prosesini ləngidəcək. Bəs biz necə edə bilərik ki, şagirdlər bu problemi yaşamasınlar? Bunun üçün dinləmə tapşırığına ilk öncə özümüz dinləyirik və dinləmə zamanı yeni sözləri seçib, dinləmə prosesindən öncə şagirdlərə müxtəlif üsullarla öyrətsək, şagirdlər də dinləmə zamanı həmin sözlərə fikrin fokuslanmazlar və tapşırığa fikirlərini yönəldərlər. Və bunu da nəzərdə saxlamaq lazımdır ki, şagirdlərə dinləmə tapşırığını ən az 2 dəfə dinlətmək lazımdır. İlk dinləmədən öncə şagirdlərə ümumi mənanı çıxarmaq üçün tapşırıq verin. Sizin tapşırığınız bir sual da ola bilər. Məsələn, dinlədiyiniz mətnin ideyası nədir tipli sual versəniz, şagirdlərin fikrini həmin suala yönəldəcəksiniz. Şagirdlər dinləmə prosesində bu sualın cavabını axtarmağa çalışacaqlar. Dinləmə prosesində şagirdlərə tapşırın, qeyd götürsünlər. Dinləmə prosesi bitdikdən sonra şagirdlərə vaxt verin ki, öz qeydlərini yoldaşları ilə müzakirə etsinlər və daha sonra siz onlardan cavab alıb və düzgün cavabı səsləndirə bilərsiniz. İkinci dəfə dinləmə prosesindən başlanmazdan qabaq şagirdlərə zaman, məkan, tarix, səbəb-nəticə kimi detallara fikirlərini fokuslamağı tapşırın. Bunun üçün şagirdlərə sual kartları paylayın və dinləmə prosesindən öncə şagirdlərə zaman verin ki, suallarla tanış olsunlar. Daha sonra dinləmə prosesini başladın. Şagirdlərə tapşırın ki, dinləmə prosesində həmin suallarla bağlı qeydlərini götürsünlər. Dinləmə prosesi bitdikdən sonra bir daha şagirdlərə zaman verin ki, şagirdlər öz qeydlərini yoldaşları ilə müzakirə etsinlər. Müzakirə bitdikdən sonra şagirdlərdən onların cavabını ala bilərsiniz və daha sonra düzgün cavabı səsləndirə bilərsiniz. Əziz müəllimlər, şagirdlərə dinləmə tapşırığını verən zaman onun yazılı mətnini də eyni zamanda verməyin. Ona görə ki, şagirdlər dinləmə prosesini dayandırıb və mətni oxumağa başlayacaqlar. Bu da öz növbəsində dinləyib anlama bacarığının formalaşmasını ləngidəcək. Bunun əvəzinə nə edə bilərik? Şagirdlərə dinləmə prosesində şəkilli situasiyalar göstərə bilərik və ya video qoya bilərik. Şagirdlər videoda danışanın üz ifadələrini, bədən dilini görərək anlamalarda asanlaşar. Daha sonra dinləmə prosesi bitdikdən sonra şagirdlərə tapşırıqlar verə bilərik. Bu tapşırıqlar mətnlə bağlı suallar, lüğət yoxlama, şəkil uyğunlaşdırma tipli tapşırıqlar da ola bilər. Beləliklə, əziz müəllimlər, ingilis dilini dinləyib anlayan şagird ünsiyyətdə də aktiv və əmin şəkildə iştirak edir və ingilis dilini tez mənimsəyir.